Hörmətli izləyicilər, salaməsiz. Mən Axundov Əli Ələhdərovlu. E, dəfələrlə bu verilişə çıxmama, sosial şəbəkəyə çıxmama baxmayaraq, yenə də təkrar mənim şikayətimə baxılmadığına görə, təkrar olaraq bu şəbəkəyə təkrar çıxdım. Mənim oğlum Axundov Rəhman Əli oğlu, e, Mirbağır 2-ci polis bölməsinin rəisi Mirbağır Bağirovun xalası oğlundan Ə 18000 verib maşın almışdı. 18000 manat. 6000-in qaytardı Şəhriyar. 12000-in qaytarmadı. Biz ondan pul istədiyimizə görə onun xalası oğlu Mirvağar Bağirov, 2-ci polis bölməsinin rəisi Xalasoğlunun üstündə duraraq, yəni oğlum şərliyəlik dəfələrlə tutur. Tutdurur. Bununla bağlı müxtəlif ünvanlara şikayət ərizələri, nə bilim şikayətlər, nələr, hamısında hamı eləməyimizə baxmayaraq, heç bir nəticəsi olmuyor. Təkrər nəhayət 6 aydan sonra evçuşaqlığına buraxılsa da, görə istintaq edir. Bu səfəri onunla bir yerdə həmkarı olan, bir yerdə işləyən Elmətdin Paşayev vasitəsilə təkrar tutdurur, içəri salır. Özü də deyir ki, nə qədər mən forma əynimdə yaşayıram, işləyirəmsə bu dövlətdə. Səyin oğlu qaraqda qoymayacağam. Mən başa düşmürəm. Pul borcumu vermirsən, vermə. Həmin pulu heç olmasa Kəsid heydərə lefonduna. Bizə lazımdır. Kəsid fonda qo yitimlərə, kimsəsə uşaqlara xərcləsinsin o pul. Amma mənim oğlumu niyə eşərirsən? Bu ilə bağlı dəfələrlə elədim və sonuncu çıxışım 15 gün, 10 gün bundan qabaq çıxmışdım sosial şəbəkəyə. Ondan sonra mənə 1 il 7 ayda gəlməyən məktublar başladı gəlməyə. Birinci başlayırıq Daxili İşlər Nazirliyindən. Vağ göstərərəm. 1 2 3 4 5 Bu 10 gün müddətində 5 dənə cavab məktubu gəlib. Emil Məmmədov. Şöbə rəisinin istintaq və ədliyyə daxili işlərinin baş istintaq və tədqiqat idarəsinin rəis məğlili. Emil Məmmədov. Dalıcan yenə Emil Məmmədov. Dalıcan yenə Emil Məmmədov. Talizan Yeni Emil Məmmədov. Yeni Emil Məmmədov beş məktubu bu 10 gündə cavab göndərincə, bu 1 il 7 ayda cavab göndərirində. Hamsında da göstərir ki, bu işlə şikayətiniz varsa rayon prokurorluğuna və yaxud şəhər prokurorluğuna müraciət edə bilərsiniz. Mən boşa düşmürəm. Sizin polis nə bilim mən evmə xoğlur, rüşvət alır, gətirir, qaytarır. Kamera ilə bu əvvəlcə çıxışlarında demişəm, heç təkrər olacağı dediklərim. Yəni o məndə çağıma gəlsəmirəm. Belə Bəl faktor, sübutlar qoyulur, anten dairələri qoyulur. Qaytarlanda şahidlər deyir ki, mənə gətirdin, pul qaytardıq. Siz düz düz prokurorluğa şikayət etdiniz. Bu naxışlarla, Vəlad Cənab Vülayət Əvəzov. Sizün bu əməkdaşlar, məmurlar, bu məktubları yazanda nəsa fikirləşinlə? Xahiş edirəm bununla bağlı bu məmurlar uzunla məşğul olun ki, əhali vətəndaşları beləncə yolaver termininə işdə yola salmıyor. İnciltməyin, dövlətə qarşı çevirməyin əşebləşdirilirlər, adamı hər tərəfdən artıq yellər. Keçək prokurorluğa. Deyirsiz prokurorluğa müraciətlə. Prokurorluq hər bir cavab vermədik halda bu 10 gündə Bakı şəhər prokurorluğu 2 dəfə Vüqar Nəsibov prokurorluğa nəzarət şöbəsinin rəisi gülüşdü. Bu 1-dəyəmirəndə 2 bu müddətdə özü də deyir ki, ged bizim qərarımız budur ki, düzgün araşdırılsa. Düzgün araşdırmır də sən, e, rayon prokuroru Pərviz İbayyev, Zaur Xəzər rayonunda Zaur Ağaciyev, Elman Mücailov, Zavod Çürəbəyov. Mən başa düşmürəm, bütün köylülərlərdən varıd gətirir, sübutları qoyurlar, ortaya axırda deyirlər ki, ləğv edirik. Mən başa düşmürəm nəyə görə. Hətta baş prokurorun nümayəndəsi Fəğan Mahmudov Azərbaycan Baş Prokurorluğu, e, Prokurorluğunda İstintaqa Nəzarət İdarəsinin rəis müavini, Baş Adliyyə e, müşaviri Fəqan Məhmudov. Bu da cavab verir ki, gedoraşdı. Mən hələ Nizami rayon prokurorundan, Pərviz İbayevdən, e, Xəzər rayon prokurorundan Zaur Ağayevdən, mən bu vətəndaşlardan şikayət edildim. Məə ora niyə göndərirsiz? Məcbur olub Telegram vurmuşam. Telegram əsasında bu da Telegramlar çatması barəsində də üzərində göstərilir. Hansı tarixdə saat neçədə çatdı bu telegramlar. Elçin Məmmədov qərar verir, qərar verir. Bu işin düzgün araşdırılması üçün kökənə apardıqları e, araşdırma düzgün olmadığından onların qərarını ləğv eləyir. Bu qərarı ləğv eləyir. Yenidə həmin prokurorluğun müstəntiqləri, müstəntiqləri gəlirlər, faktları, sübutları, təhsiliyyə təhsiliyyə gəlirlər, axırda deyirlər ki, O adamı tapa bilmədiyimizə görə, ona görə 39 birlə ləğv edirik bu ki. Mən boşa düşmürəm. Uşaq, bu boyda prokurorların atası realcim Məmmədov. Baş prokurorun birinci müavini general rütbəsidir. Bunun verdiyi qərarı acizə, nə bilim kapitan de, leytenantdır. Prokurorun müştəntiqi saymır. Bu nə deməkdir? Uşaq atasının üzünə qayıdır ki, sənin qərarın məarcsin heç nə deyil. Ölçü Məmmədov, Camran Əliyev, cənab Cəmrən Əliyev, cənab Elçin Məmmədov. Siz bunun dalınca düşdüyünüz kürsünün qərarıızı bunlar icra eləmədi. Bununla məşğul olan kuratorlar var idi. Kənan Babazadə getmişəm qəbuluna, deyir ki, hə eləmir də. Deyirəm bəsən onda Boboyda Respublika Prokurorluğunda prokurorluğa nəzarət şöbəsinin kuratorucan həmin rayon üzrə. O eləmir eləməməyi ilə deyir ki, "Bəs sənin oturduğun binanın rəhbərinin qərarını saymır ya bu?" Qərarın saymır. 500 min barəsində bir tədbir görməyəcəksiniz. Deyir də şəhər prokurorluğundadır. Gedib şəhər prokurorluğuna deyirsən, şəhər prokuroru deyir ki, hə məşğul olaruq. Na vaxt, ha vaxt kim məşğul olacaq? Keçən nəvəsaydım 50-yə yaxın məktublar ünvanlanmış Məmməd Həsənovla, Mobil Şəfiyevin üzərinə heç bir cavab yox idi. Bu günləri Vüqar Nəsibov cavab verir. Çəkilişdən sonra cəmi 2 dənə Nəmir Vəşənov cavab verir pro şəhər prokurorunun müavini. Nə deməyə məhvil şəfir? Mən boşa düşmürəm biz kimlərə yara niyə müraciət eləyək? Niyə müraciət eləyək? Yazırsan ə, Azərbaycan Respublikasının məhkəmə hüğ şurasında ki, cənab ə, humanist alxanab Ziyalı Fikret Məmmədov ki, sizün hakimləriniz Arzona atlara Novruz Şərimov bu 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 işlərlə məşğuldur. Belə eləyir, belə kimlərsə müdafiə eləyir. İttiham olunan tərəfi, e, müttəhəm tərəfi qorxudur, hədəliyir, nağarır. Süzün aparat rəhbəri üç, böyük məsləhətçisi e, Fuad Əliyev göndərir məən hakimə şikayət olduğum Arzunat məhkəməsinə. Mən bundan şikayət elədim də ora niyə göndərsən ki? Bu da bu. Xahiş edirəm, cənab Fikrat Məmmədov, bu işlə şahsən ciddi məşğul olasınız. Süzün o oh, humanistliyinizə, alzanablığınıza yaraşan addım kimi qərar verəsiz. Haqqə ədalətinə haqq verməyəsiz. Keçək ondan sonra çoxdur, çoxdur. İnsan ailə, uşaq, qadınlar problemli dövlət komitəsina. Ay Pəhər Muradova. Neçə illər Milli Məclis spikerinin müavini olmuşuz. Bu qanunların hazırlanmasında birbaşa iştirakınız olub. Qanunverici olan orqan olan Milli Məclis hazırlayır bu qanunları. Uşaq döyülüb, anası qorxub, xəstəliyə düşüb, əzlib, əməliyyat olunub. Diciq aidətü üzrə prokurorluğa müraciət edir. Hələ prokurorluq iş görsə, əlacs el eləsə mən sizə nəyə müraciət edirəm? Bu da suyun cavabıdır. Keçək ambusman. Deyirsən ki, beynəlxalq hüquq təşkilatlarında ambusmanlara müraciət ediləndə hüquqlar nə ilə əlaqəlidir? Çox gözəl. Bu da süzün məktubudur. Mənə yazılısınız ki, süzün aparat rəhbəri Üz Aydın Şəfxanlı yazır ki, bununla bağlı e, biz məşğul ola bilmərək uğurlanma. Siz prokurorluğa, "A, Aa, bu nə dərəcədə doğru şeydir?" hamı deyir prokurorluğa. Ha, Prokurorluq bunu icra eləmir. Eləmir. Cənab Kəmran Əliyevin xəbəri yoxdursa, sosial şəbəkələrlə minan 3-cü dəfə də deyirəm. Daxili İşlər Naziri cənab Vülayət Əyvazovun xəbəri yoxsa onun polis əməkdaşlarının birbaşa rüşvətvar olması, məndən alması, apardığı istintağı bir tərəflərin aparması. Yolların neçə dəfə deməli, sosial kağızlar çatmırsa məcbur olub sosial şəbəkəyə çıxırıq. Axırıncı ay bu dövlətin <laughs> Azərbaycan Respublikanın Milli Məclisin sədri Sahibə Qaparov. Mən sizə ünvanladım ki, Milli Məclisdə bu məsələlərlə bağlı qanunlar siz hazır edirsiniz. Sizin imzasından da prezidentin səərəncamına gedir. Prezident də oxuyur, imzası ilə təsdiqləyir, fərmanla qüvvəyə mindirir. Bu hazırladığınız qanunlar pozulur, prosessual məcəllələr pozulur. Məni deyirsən prokurorluğa müraciət et. Özü də aparat rəhbərinin 3-cü dərəcəli dövlət məşaviri Emil Tağıyev. Mən boşa düşmürəm. Onda bu hazırladığınız qanunları nə görürsüz ki, tapdalanır, yağ altına atılır? Prezidentin imzası, prezidentin fərmanı. Bu dövlətin qanunları. Deyirsiz ki, prokurorluğa müraciət edə bilər. Ondan uşaz olamamışsınız bu qanunlar. Prosesual məcəllə pozulduq, siz hazırladığınız qanunda. Prosesual məcəllə pozulduğuna görə də müddə e, istiham olunan müddəham tərəfə ə e, birbaşa müddəham tərəfin xeyrinə olmalı idi. İttiham e, tərəfin qərarları üç qanunsuz sayılır. Məktublar yazıblar cinayət işinin içində tarixləri yoxdur. Özünüz deyirsiniz ki, tarixi olmayan kağız etibarsız sayılır. Qeydiyyatdan keçmə tarixi bir 5 e, məktub bir tarixli şeylə keçə qeydiyyatdan. Bir nömrə ilə. Ayır-ayır tarixlərdə 5 əm müddətində. Bu nömrə dəyişilməyib. Ay Milli Məclisin sədri Sahibə Qaparova. Xahiş edirəm, Milli Məclisin Hüquq Komissiyası var. Olar bu qanunların pozulması ilə bu dövlətin qorunması üçün yaranmışdursa, dövlətin qanunları pozulur. E, mənim qanunlarım pozulmur. Milləti pis günə qoyaraq dövlətin qanunlarının taftalı bir ağaltnatdırlar bu məmurlar. E, bunu da qeyd edeyim ki, mənim oğlumun pul söhbətini Mirbağırla olduğu halda Bu polis barəsində heç kim heç nə eləmir. Polisin müstəntiqi Xəzər rayonunda Elçin Süleymanov işi məhkəməyə göndərib. Amma o e, belə məktublara baxmayaraq. Bunun barəsində heç kim heç nə eləmir. Tutalım o göndərib-göndərib iş məhkəmədədir. Məhkəmədə olan şey heç kim də müdaxilə edə bilməz. Bu başa düşdüyük. Mən Nizami rayonunda işə aparan bu indiki işi 28-ində də, də vaxtı qutarır. Rəşadat Axundov Nə əsasından bu uzada uzada gedir. Deyəndə də de, deyir ki, qanununda boşluqlar var. Boşluğu kim yaradır? Sən müstəntiqsən. Sən araşdırmasan. 4 ayda araşdırmadın. 2 ay əlavə elədin. 2 aydan sonra 1 ay əlavə elədin. Nəyi araşdırmısan? Mən ona sual verirəm 5-ci gün. Nə araşdırmısan? Deyir nə var araşdıram? Hansı işi qaldızyram? Onların ziyanına gedir. Onlar da mənim paqon yoldaşlarımdır. Mən o eləyə bilmərəm. Bu müstəntiqin cavabı. Şüşəli də de deyir ki, Bir ödə də uzatmaya verirlər. Biram nəyə şaşılan? Uzatdığım bu 3 ayda 4 aydan əlavə 3 ayda nəyi araşdırmışdın ki, tezəndən gəl uzatmaya versən? Sən uzatmaya verə-verə, mənim uşağım çəridə çürüməldi. Birbaşa bu işin başında duran Rəşadət Axundovdur. Şəhər kamerası var, dükanların qavandında kamera var. Market satışını verməyəm, dükanımda tutulub. Ne bilmə, Böründəki təkər düzəldən deyir, mənim dükanımda tutub, taksi şoförü məyə ilə danışmağın təşkil edir, gətirin mən ona görüşmürəm. Elməddin paşa öyrədir, saat 1-ə işləmiş tutmucam. Ay 1-ə işləmiş tutmusanca, ay Elməddin paşayıb, ay Rəşad ətaxımda ol. Onun düdüğü ilə səm bizə nəyisə sübut eləməyəsinizsə, mən sənə 6 dairəsi vermişəm əlimdə. Əlimlə, öz telefon dairəm. Çıxatmışam ki, 1-ə işləmiş tutlan adamı saat 2-yə qalmış Elmətin Paşa evəyə zəng elir, deyir ki, qalxıram yuxarı hazırdır deyə o. Bu nətər olur birəşməmiş durur. Bu anten dairəsində sübut eləyir. Hələ ona qədər 7 dəfə danışılıb, onları saymıram. Sikəxsən, ikinin yarısındakı danışıqdan danışaram. Qoy rəşadət axındı, birbaşa bulara müdafiə eləyir. Bizi qorxuzur, uzadacam, nə ayıracam. Möhtərəm hakim, möhtərəm prezident, möhtərəm Baş prokuror, möhtərəm Daxili İşlər Naziri, belə məmurlara qarşı xahiş edirəm, ciddi cəza növləri tətbiq eləyin. Milləti bu yolla qorxub hədələməklə hansısa şerrəmiyə aparmasınlar. Üç üzlərini göstərirlər bunlar. Hörmətli prezident, bu çıxışımla mən sizə müraciət edirəm. Bu göstərdiyim nüanslar hamısı faktlarla, sübutlarla, əlimdə görsün kağızlarla göstərərəm. Bu məmurlar süjü, süjü, qanun və süjün qanunları bu səviyyədə salırlar. Milləti süjə qarşı çevirirlər, dövlətə qarşı çevirirlər. Xahiş edirəm bu işləm bir ciddi məşğul olub bu məmurlar bu arasında bir ölçü götürəsə. Neynə? Mən öldürmək lazımdı, öldü. Amma məndən sonraki millət heç olmasa yaşasın də. Özüncün atınız olan Heydər Əliyev deyir ki, Hər bir insanın milli mənsubiyyəti onun qürur mənbəyidir. Daldan da deyir ki, mən fəxr edirəm ki, Azərbaycanlıyam. Süzündə özünüz -öz dərk eləyin. Bu kişi bu sözü niyə qura deyib? Bunun arfografik mənasını nədir? Bu deyir ki, Azərbaycan, yəni Azərbaycanın qüruru bütün dövlətlərin qürurundan üstündür. Ona görə də deyir ki, mən fəxr edirəm ki, Azərbaycanlıyam. Süzün məmurlarda bu Azərbaycan millətinin bu günə qoyduğu Biz nə qayıdaq, hara deyək? Millətimiz də nə ox? Bu məmurlara qarşı böyük çəki götürüləcək ya, yox? Diqqətinizə görə çox sağ olun. Müraciətimi də elədim. Xahiş edirəm bu barədə ciddi öncə götürəsiniz.